Qarşıdakı iki həftədə Donbasda müharibənin taleyini həll edəcək şiddətli döyüşlər baş verəcək. Bunu Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Aleksey Arestoviç bildirib. Rusiya silahlı qüvvələri Zaporojye və Xerson istiqamətlərində səylərini gücləndiriblər. Onlar 6 istiqamətdə uduzduqlarına görə indi əsas istiqamətləri Donbasdır. Rusiya qoşunlarının hücum üçün gücləri yoxdur. İtkiləri kompensasiya etmək üçün gizli səfərbərlik etmək cəhdləri uğursuzluğa düşər olub. Ona görə onlarda hələ də texnika və şəxsi heyət çatışmazlığı var deyə o vurğulayıb. Arestoviç söyləyib ki, Rusiya ordusu ciddi itkilər verib. Onların 120 taborundan 20-yə yaxını tamamilə məhv edilib. 40-a yaxını isə döyüşə qismən hazırdır. Bu, o deməkdir ki, Rusiya ordusu 60%-ə dək itki verib deyə o vurğulayıb.